Quranda bir surə var, Kəvsər surəsi. Bu, Quranda olan 114 surə içində ən kiçik surədir. Kiçik olmaqla baxmayaraq içində qüsursuz bir nizam var. Nə demək istəyirəm? Örnək verəsi olsam, baxın, bu Kəvsər surəsidir. İlk başda ümumi bu surəyə baxsaq, toplamda 10 sözdən ibarət olduğunu görərik. İkinci, bu surədə olan ayələrə diqqət eləsək, hər ayədə 10 fərqli hərf işlənib. Üçüncü, bütün surə boyunca sadəcə bir dəfə istifadə olunmuş hərf sayı da 10-dur. Dördüncü, bu surədə ən çox işlədilən hərf elif hərfidir. O da toplamda 10 dəfə işlədilir. Beşinci, bu surənin bütün ayələrinin axırı ra hərfi ilə bitir. Ra hərfi isə ərəb əlifbasının 10-cu hərfidir. 6-cı, Quranda ra hərfi ilə bitən toplamda 10 surə var. Kəvsər surəsi də ra hərfi ilə bitən surələrin 10-cusudur, yəni ən axırıncısı. Və son olaraq Kəvsər surəsinə keçən vənhər kəlməsi qurban kəs mənasına gəlir. Müsəlmanların da qurban kəsdiyi gün olan Qurban bayramı isə Zilhiccə ayının 10-cu günüdür. Dediyim kimi, düşünün, bu hələ Quranın ən kiçik surəsidir və əlavə olaraq bu sadəcə bizim görə bildiklərimizdir. Ən kiçik surədə belə bu qədər nizam varsa, fikirləşin, Bəqərə, Əl-İmran kimi böyük olan surələrdə nə sistemlər, nizamlar qurulub. Bəlkə də indi oxuyacağım ayəni cüzi də olsa daha dərindən anlamağa fürsət yaranar. Yoxsa onu Muhammed özü uydurdu deyirlər. De ki, əgər doğru söyləyənlərsinizsə, siz də ona bənzər bir surə gətirin və Allahdan başqa çağıra biləcəyiniz kim varsa, onları da köməyə çağırın.